Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus İsveçrədə keçirilən növbəti briefingdə çıxış edib. Bu dəfə pandemiya dövründə məktəblərin və iş yerlərinin açılmasından danışan Ghebreyesus karantin qaydalarına ciddi əməl etməyin vacibliyini bir daha dünya ictimaiyyətinə çatdırıb. Ümumdünya Səhiyyə Təşkilatı iqtisadiyyata bağlı sahələri və cəmiyyətləri yenidən açmaq üçün göstərilən səyləri tamamilə dəstəkləyir. Biz pandemiya dövründə məktəblərin və iş yerlərinin açılmasını dəstəkləyirik. Lakin karantin qaydalarına ciddi əməl etməyi unutmamalıyıq. Eyni zamanda heç bir ölkə pandemiyanın bitdiyini deyə bilməz. Bu koronavirusun asanlıqla yayıldığını unutmamalıyıq. Bu, hər yaşda olan insan üçün ölümcüldür. Buna həssas yanaşmalıyıq. Təşkilat rəhbəri qeyd edib ki, sanitar gigiyenik qaydalara nə qədər ciddi yanaşılsa, bir o qədər digər məhdudiyyətlərin aradan qaldırılması tez baş tutar. Ghebreyesus əlavə edib ki, karantin qaydalarına əməl etməmək məhdudiyyətlərin yenidən ağırlaşmasına səbəb ola bilər. Nərmin Aydınqızı, Baku TV.